Övladımızın bullyinqə məruz qaldığını hardan bilək? Uşağımız gəlib demir. Çünki uşaqlar çox vaxt onu Bəli, demirlər. utanırlar, evdə demirlər. Bəli. Necə bilək ki, uşağımız bullyinqə məruz qalır? Yəqin ki, yəni əvvəllər məsəl üçün valideyn komitələri var idi. İndi də bu valideyn komitələri daha çox WhatsApp qruplar şəklində özünü göstərir. Uşağınızın bullyinqə məruz qalıb-qalmadığını hiss eləmək üçün ona görə uşağınız hiss etmədən, yəni ona belə qabarıq bunu göstərmədən mütləq müəllimlərindən əlaqədə olmağınız lazımdır. Yəni ki, necədir? Məsəl üçün aktivdir məktəbdə, istəklərini bildirə bilirmi? Mütləq dərslərinə maraqlanmalısınız. Uşaq dərsə getmək istəyirmi? Əgər uşağınız məktəbə getmək istəmirsə, yəni və yaxud da məktəbə getməmək üçün somatik olaraq narahatçılıqlar başlayır. Yəni bu nə deməkdir? Uşaq psixoloji olaraq gərgindir və narahatdır. Bunu heç cürə belə göstərə bilmir, amma uşağın başlayır qarın ağrıları, uşağın başlayır baş ağrıları və ayaq ağrıları və bunlar siz bir həkimə gedirsiniz, başqasına gedirsiniz, həkimlər deyirlər ki, bir problem yoxdur. Amma illah da məsəl üçün 6 bazar günləri uşaq özünü daha gümrah hiss edir, səhərlər daha rahat qalxır. Amma birinci, ikinci həftə içində uşaq narahatdır, diskomfortdur. Ya paltarını tapmayacaqdır, ya paltarı çirklənəcəkdir, ya özünü pis hiss eləyəcəkdir. Yəni bu ən birinci xəbər verici məqamlardır. Buna qarşı diqqətli olmaq lazımdır. Əgər uşaq məktəbə, yəni yeniyetmələr xüsusən bu məsələlərdə çox diqqətli olmalıdır. Əgər o axşamları ağlamağa başlayıbsa və yersiz ağlamalar başlayıbsa, yəni xırda bir məsələlərdən siz məni çox istəmirsiniz, siz mənə dəyər vermirsiniz, siz məni ümumiyyətlə anlamırsınız, yəni bu sözləri istifadə edirsə, yenə də diqqətli olmalıdırlar. Və yaxud da mütəmadi olaraq özünün xarici görkəmi haqqında narazılıq bildirirsə, mən çirkinəm, məni kim bəyənə bilər ki, mən heç kəsə lazım deyiləm, mən heç sənə də lazım deyiləm. Valideynlərdə bu tipli sözlər deyirsə, yəni demək ki, məktəbdən bir narahatçılıq var. Ona görə mütəmadi olaraq müəllimlərinlə kontaktda olun. Uşaq övladlarınız bunu hiss etmədən də, sezmədən də ki, məktəbdə əhvalı necədir?